Bundan bir neçə gün öncə növbəti dəfə biz erməni terrorunun, erməni vandalizminin şahidi olduq. Və təəssüflər olsun ki, bu hadisə müharibə bitdikdən sonra ötən 6 ay içərisində bir neçə dəfə təkrarlanır. Ötən gün həyatını itirən iki gənc jurnalistimiz, SV-nin operatoru ilə Azərbaycan müxbirinin Siraj Abışov və Məhərrəm İbrahimovun minaya tuş gələrək həyatını itirməsi, eyni zamanda vəzifə borcunu həyata keçirdən susuzluq icra nümayəndəsinin müavini Arif Əliyevin onlarla birlikdə onlara müşayiət edərkən bu minaya düşməsi, avtobusun partlaması, 4 nəfərin yaralanması, bütün bunlar sülh şəraitində baş verir. Artıq o torpaqlarda müharibə getmir, o torpaqlar işğal altında deyil və əlbəttə ki, bu hadisə insanlığın, dünyanın üz qarasıdır və bütün dünya səsini yüksəltməlidir. Təəssüflər olsun ki, təəssüflər olsun ki, yenə də haqlı mübarizəmizdə bizi görmək istəyənlər, bizi dəstəkləmək istəyənlər, bizi eşitmək istəyənlər yenə də susurlar. Əgər durmağı bacarmazlarsa, əgər davam edərlərsə, ölkə rəhbəri, Ali Baş Komandan, xilaskar prezidentimiz İlham Əliyevin də söylədiyi kimi yenidən qarşılarında demir yumruğu, demir bileği görecekler.